Salam Xoşgədəm xanım, mən Necəsiniz? vətənin qürurlu qızı. Sənə qurban olum, ay Xoşgədəm xanım, sənin ayaqlarını atdım. Allah Neçə eləməsin gündür Ayxanım. sizə uğraşmak istəyirəm de bir türlü ulaşamadım, qurban olum. Şimdi Hər gün ulaştınız de ay zəng İradə edirəm. Hanım, indi ulaştınız. Ha, qadan alım, bak İradə onlar Hanım oldu. ilahənin qaynanasıdır. Ay İradə Hanım, bu Bəli. indi bizim bu bir iki Leyla məsələn başına gəlib, indi Leyla bugün burada yoxdur, uşağı əlindən alınan Ankara'dan Leyla gələn. deyil, ilahədi Ay qadın xanım, alım, bir yox. dəqiqə deyən sənə qurban olum. Bu nədir? İndi o biri qızı deyək o Antalya'dan gələn əri uşağını əlindən alıbdır. O da bugün studiyada deyəsən yoxdur. Onu başa düşdük, qaynana Türk, əri fikirləşərdik ki nəsə. Ay, siz Azərbaycanlısınız. Leyla'nın da qaynanası Azərbaycanlı. Bu nə bir abırçılıq eləyirsiniz? Bu ilahəni aparmışdın oraki xoşbəxt eləməyə. Qardaşı deyir ki, bütün günü döymüsən. Düzdür, Cavidan? Bəli. Döyüb deyirsən. İlahə xanım, onu həqiqətən döyüb işgəncə mi vermişsiniz? Bak bu Ramazan ayı, bu Şaban ayı. Özüm de oruçluyam. Madem onların bir dənə dediği doğrudursa. Gelirsiniz burada yol, insanlarınızı gönderersiniz. Gelir burada sana kurban olum. Hoşgeldin hanım. Ben de vətənimin gururusan sen. Gelir bura çeker bütün komşularımı. İstersen orada kasabada da git komşularla danıştır. Onlar hakkında. Onların o Cavidənin ağzından çıkan bir tane söz doğrudursa Allah mağənim olsun. Bircə sən icazə verin, Allah. icazə. Bircə dəqiqə. Xahiş edirəm. Qoyun qadını dinləyək. Sonra. Aha. Yəni bu Cavidan Sen hamısını yalan danışır. yalandan deyir kadına bak o bacısını örgətli Aydındır. getdi polisə Cavidan, düşdü. bir saniyə deyən. Cavidan, anan nə vaxt rəhmətə gedib? Anam bir ildi. Bir ildir. Mən Fevral sənə annemsi sual idi. verirəm. Anacan, bir qızın anası dünyasını dəyişib. Qızını Allah uzaq eləsin, sizə can sağlığı versin. Anası ölen bir kızıydı. Bıraktınız mı anasının gelsin yasına? Deyirəm, Xoşqədəm xanım, o gəlini, mənim ilahəni gətirənlə mən Azərbaycanda oldum, mən də qardaşlarım da üstünə sağ, rəhmətə getdi, bir zatı yoxdur. Mənim nəvənin qadınalım, dokumenti yoxdur, yoxsa mən onu çoxdandan bəri göndərərdim, bunların bir zatı olmadığı üçün göndərə bilmədim, uşağın da dokumenti yoxdur. Mən burada onun anasına bak, laf girersiniz Yaxşı, bütün bir saniye. Bu telefonlarda zaten şekilde yoklu. gördüğümüz kız neçe yaşındadır bu ilahe? İlahi 34 yaşı var kadın al. Ben Bu onu kadına oruçlu. neynemsen ki bu kızın saçları düm mağabbağ. Yani orada Ay bir... sener kurban ol. Ben onu size subut eliyorum. İlahi bize gelende onların saç, onun saçı düm mağıydı. Ben toyda atardım. Utandım salona gitmeye. Paştavoy'da bizim orada kasaba Paştavoy var. Paştavoy'da bir şeye orada saçını Ola bilər, ey boyattırdım. insan var Bu ki 15 ilahenin yaşında özünün saçı dediği söz ağarır. odur Yani ki böyle geline evinde bakmaz mı? 20 size bir tane şekli, onun o sarı saçlı şekli var ha. O toydan evveldi onun yoksa sarı toydan saçlı bu sonra? şekli hamısı bizde. Orada koyulan saçı hamısı onun bizde. O ele günde benim evime gelir ki Xoşqədəm xanım. He, Ele nece günde günde benim gelip? evime gelir ki ne ter. Onun saçını utandım atarım orada toyunu hazırlaşmak için. Utandım salona götürem. Ben Paştavoy'da evde bizim tanıdığımız geline salonda apardım. O bana ne dedi? Az dedi. Çıxdı. Bak inan Yaxşı, ki bir bütün dəqiqə, bir dəqiqə, birca kasabanı saniyə. soruş. Ben almamış onun saçı ağ idi yoksa yok. Onun saçına da kara vururdu. Bu yarısına kadar ağ. Utandığımdan atarıp ben onu evde İlahi Hanım, kalktılaştım. bir İradə Hanım, birca saniye. Bu uşaq 5 yaşındadır, düzdü. 5 yaşı hala Niye bir 5 yaşı senedi olmuyor. yoktu bu uşağın? Niye senin Ona göre gelininin resmi nikahı yoktu? resmi nikahı yoktu. Benim gelinim bütün gecim oralardan soruşun. Ruhi hastaydı. Gelersiniz bura. Nece? Örgenersiniz. Benim Nece hastaydı? gelinim ruhi hastaydı. Ben Hanım onu ölmesem siz, yok hayır siz demeli psikoloji problemi olan bir kızı mı, bir kadını mı oğlunuza almışsınız?
Aa, oğlum mənim qardaşım elədi, onun Natiq deyən dayısı oğlundan tanış oldu. O vaxtdan bir nəvəmin xətirəsi üçün bu qədər çəkdim mən ondan. Gələrsiniz burada xanım, görün mən psixoloji problemi gəlmişəm. Olan birini alırsınız. Hələ bir uşaq da olmasını istəyirsiniz. Problemi var idi da kızım. Bəlkə onun psixoloji problemi sizdə yaranıb, döyülməkdən yaranıb. Aa, nə danışırsan, xoş gedim xanım. Hələ o yalan deyirsən Rayda xala. Hayır Rayda xala, indi qulaq as mən deyim. Olmaz deyə, onu döyə bilməzsən. Döyə bilməzsən, Namiqlə sən döymürsən. Əri ilahəydi, əri şey, sabuhiydi. Namiq nə ilahəyə qaldırırdı? Niyə döyürdü? Aa, nə danışa deyir, mən onu hər gün aramışam, xoş gedəm xanım. Bunları hər gün alış demişəm. Nə, yalan danışıram mən. Yaxşı, Mart ayında niyə tutulmuşdun, ayrı ayda xala? Ay, o döyülmüşdü sən, döyülmüşdü. Mart ayında kim tutulmuşdu? Rayda xala, Mart ayında niyə tutulmuşdu? 5 il türmə yatsan, 2007-ci ildə, onun səbəbi nə idi? Kim tutulmuşdu? Mən yalan danışıram. Siz. Kim tutulmuşdu? Siz. Sən nə danışırsan, abla? Yuxu görəm, eləmi? Sən nə danışırsan? Marta tutulduğunuzun, yəni farklar əlimdə var. Xoş qədəm xanım, gələrsiniz bura, görün, mənim yəni səs yazılar da var. İş verənəm, mənim pekarmı deyirsiniz, da pekarmı var. Mən heç nə istəmədim, ey Rayda xala. Mən dedim ki, mənim, qulağa söz deyirəm, dəfələrlə dedim, mənim bacımı göndər, bacımı istəyirəm. Dedin, şuağı yox, verməyəcəm. Dedim, şuağın sənətini yığıb verəcəm. Bununla da razılaşdım. Göndərmədi. Bacım dəliydi. Dəliydi, göndərərdim üstümə. Mən baxmayacaqdım. O qapımda öləydi. Amma indi bilmirəm, ölüb qalıb, sən mənə oradan şey oxuyursan. Zəng edirəm, soruşuram ki, hara gedib. Bir saniyə, bir dəqiqə. Çat deyirsən, İzmirdə. Bir saniyə. Mən nə demək istəyirəm? Sizin danışdığınız sözlər hamısı bir-birinə ziddi. Xoşqədəm xanım, o qadına kömək eləyin, o axtarışda olan Gülahə xanım. Yox, indi bir şəhət, nəyi ziddi, nəyi ziddi? Deyim sizə, birincisi, o qızı onlara almağa kim məcbur eləyibdir? Əgər o insanın 15 yaşında da saçı ağara bilər, ondan getmir söhbət. Amma o söz deyir, mən onu apardım, belə. Demək, siz o gəlini alanda görmüsünüz. Siz qardaşınızı ittiham eləyə bilməzsiniz. Siz hətta deyirsiniz, onun toyuna, bəzəməyə, gözəllik salonuna siz aparmışsınız. Və onun problemlərini də görmüşsünüz, görünüşünü də görmüşsünüz. Sizin nə məqsədiniz var idi, nə hiləniz var idi ki, problemli qızı alırdınız. Nəyi var idi, nə problemi vardı, sən mənə demişdin, nə idi, qızı aparıb nə inəmişdi, qız sənə nə demişdi? Dedi mənim bu ailədən çıxart, bunlar yaxşı ailə deyil, qardaş, insan alverinə hətta məşğuldurlar. İradə xanım, eşidirsinizmi? Buyurun. Eşitdinizmi, Cavidan, danış da. Yalan deyil. Həlbəttə yalan. Bəyəxşi, mən dəfələrlə dedim ki, mənim 19-undan sonra sağa yığdım. İradə xanım, bir dəqiqə. İradə xanım, bu qədər bunlar necə bir haqsızlıq eləyib sizə yalan danışır? O qədər haqsızlıq da danışırlar. Bax, Xoşqədəm xanım, mən burada neçə ildir yaşayıram. Buranın muxtarı var. Buranın qonşum var. İradə xanım, bizim əməkdaşlarımız Türkiyədədir hal-hazırda. Hə, buyurun, gəlsinlər. Düşünlər, bütün kənddən, bizim yaşadığımız kənddən, Rayda xala, mənim işlədiyim yerə, böyüksən, yəni anama tərbiyə verirdi. Qulaq as, bir sözlə deyim. İndi mən sizə Rayda xala deyə müraciət edim, yoxsa Mətanət xanım? Mətanət Qudenka deyə müraciət edim, yoxsa Əliyev Rayda Eyüb qızı deyə müraciət edeyim? Mənim də xətiyə, mənim də dədəm Allaha şükür bəlli. Bunu da yalan deyir, hə? Yalan. Su boğazımda qaldı, valla. Gör, baxın, gedin onunla qonuşma. Yaşıyır, çat deyirsən, İzmirdə, Düzcədə, harda deyə, harda. Ay, İradə xanım, Mətanət siz yoxsa, Mətanət də sıradır. Mətanət Qudenkadır, bir dəqiqə hal-hazırda. Qudenka? Qudenko familiyasıdır. Mətanət də adıdır. Soyadını niyə dəyişmirsən? Niyə dəyişmişəm, biz Rusiyada yaşamışıq. O neçə ildir Rusiya vətəndaşı olmuşuq. Oğlumun o pensiyası da Rostovda kəsilib. 6 yaşında uşağım orada avariya düşüb. Nə tər yalan danışır?
Ay xanım, Rusiyada yaşayanda insan familiyasını dəyişir. Siz nə Məlik Məhəmməd nağılı danışırsınız. Burada eləşənlər uşaq deyil. Cəmaat onda kim harda yaşayırsa familiyasını dəyişməlidir. Siz nə danışırsınız? Rusiyada yaşamağın familiya dəyişməyinə nə əlaqəsi var? Bu bir. İkinci, siz mənim sualıma cavab vermədiniz ki, siz bu qızı əqli, fiziki qüsurlu bir insan bilirdinizsə və toydan qabaq görmüşdünüzsə, nə məqsədiniz var idi onu almağa, o öz dilinizlə desək, laydi var oğlunuza. Nə məqsədiniz var idi? Ay, qardaş, orada qonşuyuq özdən. Badım, yəni həkimə də göstərə bilərik, əgər sağdırsa. Xoşqədəm xanımın qarşısına gündə milyon insan çıxır. Gələndə indi bacını danışdıracaq, görəcək də. Ay, bacı, ay, hələ, yox de, vəziyyət gərgindir, vəziyyət gərgindir, vəziyyət gərgindir, ay, İradə xanım. Ay, sənə qurbanım. Elmir çox gözəl vurguladı. Rusiyada yaşayanda ad və soyad dəyişilməlidir mi? Ay, Mətanət xanım. Ay, xanım, mən bu gün dəyişməmişəm ki, orada təzələnən uşağımın vətəndaşlığı almaq üçün getmişəm. Vətəndaşlığı almaq üçün ad və soyad dəyişilməlidir mi, gözəl xanım? Bəli, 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 getdim orada, onların vətəndaşlığını almaq üçün təzələnən uşağımın, oğlanlarımın ikisi də orada doğulub. Baxacaqsınız dokumentinə, Rostov, Yeqarlıq rayonunda. Mən də, almaq üçün, İradə xanım, sizə əzəmat olmaq uşaq hesab eləyirsiniz. Yəni, saxta nikah mı? Vətəndaşlığı almaq üçün əlinizdə olan pasport təqdim olunur və onun əsasında vətəndaşlıq verilir. Orada ad və soyadın dəyişdirilməsinə ehtiyac qalmır. Yəni, siz... Mən hesab edirəm ki, tamamilə yanlış fikirlər yürüdürsünüz. Sözün həqiqi və belə Allahsızlıq olmaz. Xalqın qızını tapın, verin. Hər bir halda İradə xanım, nə oyun gəlibdir orada? Hər bir halda, yəni, hər bir halda İlahə xanım sizin gəliniz olub. Onun harada olduğunu siz bilirsiniz mi? Bir dəqiqə Cavidanın sözləri var. İradə xala, neçə il qapında gəlin oldu İlahə? 6 ildir. 6 ildir, yəni... Deyərdin, göndərirəm, ala təhsil. Hər gün, sən nə dedin, əma? Hər gün zəng elədim. Mən sağ, anam öləndən sonra dəfələrlə dedim mi, biletini alıram. Oğlun da daim oğlunu yığdı. Dedi ki, daim oğlu gəldim, yaxınlaşdı Rəşad. Dedi ki, bunlar belə deyir. Dedim, qardaş, biletini alıram, göndərsinlər. Bunlar heç mənə... Hala aldın, ayrə. Sağ dedim biletini, mən sana pul göndərəsi duydum, mən bileti buradan alırdım. Oğlum Namikdən sorur, denen yalan deyirəm. Mən yalan deyirəm, Rəşad da onda yalan danışır. 6 ildə bir dəfə evinə gəlmədi mi bu qız? Xeyr, 6 ildə. 6 ildə bir dəfə anasının yanına gəlmədi mi? Xeyr, göndərmədi. Ay xanım. Qaçaq yaşayır, bahanə oldu ki, cərmə ödəməlidir. Belə, helə, füsü. Niyə qaçaq yaşasın ki? Evinə gəlin aparmışdın. Ay, qadın alım, o Cavidana sual ver, gör, sən Türkiyəyə İradə xalan pulunla gəlir, İradə xalan pulunla getmədin mi buradan? Gəlişim, ha? Qulaq, bacımı uşağı olanda gəldim, düz deyirsiniz. Amma gələndə çox gözəl qarşıladınız, mən nə işinə demirəm. Qaydanda, öz pulumla qayıtdım, yalan deyirsən. Məqsədin də... Gətirirdim, yoxsa yox. Ağıllıydı da, nəyin ağıl qoyacaq? Gəldim, gördüm, siz dediniz, dəli... O söhbətin bura aidiyyatı yoxdur. Siz bəlkə Amerikanın hindularından da nümunə gətirəsiniz bizə. Belə 100 maat verir. Siz suallara cavab verin ki, xalqın balası hanı? Deyirsiniz, öz də problemli insandır. Helə gəlin saxlayarlar, lap olsun problemli, lap olsun necə olur olsun. Demək, siz onu niyə aparmamışsınız psixiatra, siz onu niyə aparmamışsınız psixologa, siz onu niyə müalicə elətdirməmişsiniz? Hər şey bir yana, o sizin nəvənizin anasıdır. Siz onun psixi və fiziki sağlığını qorumalıydınız, ən azı nəvənizə xatir, ən azı Allaha xatir. Amma sizsə çox Allahsız sözlər danışırsınız burada. Nə bilim, valla, yəni qadınların da evinə gəlin gətirərkən, oğluna bir xanım seçərkən qız gətirməlidirlər. Mən keçən dəfə demişdim, biraz onda da tənqid elədilər ki, mən söylədim ki, əgər bir qadın sizin həyat yoldaşınızı ananızı saymırsa, ananıza hörmət etmirsə, onunla yolunuzu ayırın. Amma indi mən bu qaynanalara nə deyim? O qız da bir, belə deyək, bir ananın qızıdır. Siz
onu niye göre düşman kimi getirirsiniz? Niye o gelinlere bazı kaynanalar var düşman obrazı kimi böyle de bir obraz yaradılar ve o obraza karşı hansı mübarize üsulu var ve hatta en çirkin üsullardan bile istifade edirlər. Gelinler tanıyıram ki kaynana bir damga yapıştırıp uşağını böyle elinden almak istiyor. Elə bura gelip uşaqlarını isteyen onlarla kızlarımızdan gelinlerimizden var. Niye axı? Niye ay hanım? Buradan Türkiye'ye garip ne kadar kardeş de desek, eyni millet de desek, garip bir ülke de onun için. Aparmışsan oraya, adını da deli koydun, indi de kız yoktu, indi de sen aktarıram, sizin gelininizi aktarır. Niye? Neynemişti bu kız size?